biz gedirik. Sənin işin avan da olsun, amma bax, qulaq as, bir dənə şey elə. Sən dinəmli qıraq, dinəncə əvlətdir vəziyyət. Mən deyəcəm, nardaşın, rahat olma, mən nə qarım, olan alır, soruşarım. Telefona bax, sağ mı olur, problem yox da. Sağ ol. Mən küçünə gedirəm, küçünə adamlar aparamlı, yəni fəhləyəm, özüm də toxa vuram. Yol gələndə elə bir ki, bir-iki gün getdim, ondan sonra dalımca gəlib saxladılar, saxladım. Sənədim, subutum, dedim, bəli, mənim sənədim, zadım, hər şeyim var da. Ama dedilər, yox, bu sezondur, pul verilməlidir. Mən dedim ki, yəni mən özüm günə 13 manata, mən də toxa vururam, nə olsun, maşın sürürəm, gedirəm, gəlirəm. Dedilər, yox da, yəni bu sezondur, pul verilməlidir. Dedim, yəni mən də fikirləşdim ki, dedim, yəni indi bir 5 manata işsizdə, çay alarlar, su alarlar. Yani gördüm bu dirənibdir maşın içinde de adamlar işlidir, gece 4'te durup gelirik, elə bir 1'de 2'de gelirik, 5'de gelen vaxt olur akşam üstü. Sonra gördüm yox, bunlar mənim saxlayıb 2 gündən 1, 5 manat verir, 10 manat verir, 5 manat verir, 10 manat verir. Mən də məcbur qaldım ki, dedim yani ki, bundan bunu kimə subut edə bilərəm ki, 2 gündən 3 gündən 1 bu var məndən 5 manat, 10 manat verir. Kimə də desəm yani inanmaz da. Dedim, məcbur qaldım ki, yəni bunları çəkdim ki, yəni mən şikayət edəcəm orqanlara ki, yəni subut edəcəm ki, mənim günüm budur da. 5 deyirəm, cibimdə olan 5 manatı götürür, deyə 10 manat verməlisən. 10 manat verə bilmirəm elə bir ki, 5-i nişəyə buraxır. Bir nişəyə də buraxıram, orada da çət yazda da var da, bir 5-i də sonra verərsən. Niyə istəyirlər ki, bu sizdən olar? Bir sezondur da, məllim. Nə bilim, taxıl maşınlarıdır. Nə bilmə, bə fəhlə aparan maşınlarda hamı saxlayıb elə bir iki pula alırlar da bula. Sizə atfom növz nədir? Canqayır, Zəkəriyyə Şamiloğlu. Başı ver, ondan sonra dizin, zamanında belirə edərsən. Biz gedirik, sənin işin avan da olsun, amma bax, qulaq as, bir dənə şey elə, sən dinəmli qıraq, dinəncə əvlətdir vəziyyət. Mən deyəcəm, nardaşın, rahat olma, mən nə qarım, olan alır, soruşarım. Telefona baxsam olur, problem yox, bəlkə.